Hörmətli Əhlimanlı Media kanalının izləyiciləri, hər birinizi salamlayıram. Mən bugün sizlərə izləyicilərimizin istəyi ilə oyuncaq mahnısını çəkib göstərəcəm. Əgər sizin də istədiyiniz mahnılar varsa, yorumlar bölməsindən adlarını qeyd edə bilərsiniz. Videonu bəyənsəniz, like edib kanalımıza abunə olun. Kanala dəstək üçün videonun linkini paylaşa bilərsiniz. Həmçinin öz dostlarınıza videonun linklərini göndərə bilərsiniz. İndi isə keçək videomuza. İlk öncə olduğu kimi, daha sonra yavaş-yavaş və akordlarla birlikdə göstərəcəm. Bir də ki, videonu sona qədər izləyənlər şərhlər bölümündə qeyd etsələr yaxşı olar. Başlayaq videomuza. Birinci hissə yavaş-yavaş. Daha yavaş. İndi isə akordlarla birlikdə birinci akordumuz sol minor, re, sol, si, mon, re, 5-ci, 3-cü, 2-ci, 1-ci barmaq. İkinci akordumuz do minor, do, mi, mon, sol, do. Re, fa, diyez, la, do, 5, 3, 2, 1. Yenidən re, sol, si, mon, re. Ritmi kurmak için de 5. parmağını re'ye koyduk, sonra 5, 3, 2, 1. Birlikte göstereceğim. Tempinde. Bir de yavaş yavaş. Bir
sen növbəti səni göstərirəm. Deməli birinci. Daha yavaş. Bir de göstereceğim. Birinci akordumuz. İkinci akordumuz re, si, mol, re. Üçüncü akordumuz re, fa, diz, re, do. Ve sonda re, sol, si, mol, re. Birlikte. Yavaş yavaş. Bir de ki, çalıştığınız kadar sol əlin xodun az edin, yəni səsin az edin, sağ əlin xodu çox olsun, səsi çox olsun. Bir de... Yəni səsə nəzarət etməyiniz vacibdir.